President of the Republic of Azerbaijan, Mr. Ilham Aliyev. Hörmətli BMT-nin məskunlaşma proqramının icraçı direktoru Maymuna Mohtşərif, hörmətli qonaqlar, xanımlar və cənablar, Ağdam'a xoş gəlmisiniz. Mən çox şadam ki, biz Azərbaycan Milli Şəhər Salma Forumunu burada, Ağdam şəhərinin bir zamanlar yerləşdiyi məkanda təşkil edirik. İndi görə bilərsiniz ki, bir zamanlar həyat dolu olan şəhərdən heç nə qalmayıb. O dağıdılıb, işğal dövründə dağıdılıb. I'd like also to express gratitude to our guests. Mən həmçinin bizimlə birgə olduqlarına, Qarabağ regionunun bir zamanlar ən böyük şəhəri olan Ağdama nə olduğunu görmək və keçmiş məcburi köçkünləri öz evlərinə qaytarmaq üçün bizim həyata keçirdiyimiz və qarşıdakı illərdə planlaşdırdığımız işləri görmək üçün buraya gəldiklərinə görə müxtəlif ölkələrdən olan qonaqlarımıza forumumuzda 40-dan çox ölkənin nümayəndələri iştirak edirlər. Minnətdarlığımı ifadə etmək istərdim. Artıq qeyd etdiyim kimi, Ağdam işğal illərində dağıdılıb. O, 1-ci Qarabağ müharibəsi dövründə dağılmamışdı. O, sonradan demək olar ki, 30 il ərzində daşları bir-bir sökülməklə dağıdılıb. Bütün binalar viran qoyulub və sökülüb. Daşlar oğurlanıb və satılıb. Görə bilərsiniz ki, yarı dağılmış yeganə tikili Cümə məscidinin binası olub. Lakin onun keçmiş işğal altında olan ərazilərdə Ermənistanın dağıtdığı digər məscidlərlə birlikdə dağıdılmamasının səbəbi odur ki, onlar minarələrdən müşahidə üçün Azərbaycan silahlı qüvvələrinin potensial hərəkətini görmək üçün istifadə edirdilər. Lakin bizdə Ağdam məscidinin təhqir olunmasına dair foto və video sübutlar var. Ermənilər məsciddə donuz və inək saxlayıblar. Azad etdiyimiz ərazilərdə yerləşən ümumilikdə 67 məsciddən 65-i tamamilə dağıdılıb. Onlardan ikisi, biri burada, digəri Şuşada yarımçıq sökülüb və təhqir olunub. Burada, Ağdamda gördüklərinizi Qarabağ ərazisində hər bir kənddə görə bilərsiniz. Bilirəm ki, qonaqlarımız buraya təyyarə ilə yeni tikilmiş Füzuli Hava Limanına gəliblər. Füzuli şəhəri tamamilə dağıdılıb. Bir tikili belə qalmayıb. Eyni ilə Cəbrail, eyni ilə Qubadlı, Zəngilan da. Bütün binaların dağıdılmadığı yeganə yerlər Şuşa, Laçın və qismən Kəlbəcər olub. Lakin bunun səbəbi odur ki, Ermənistan dövləti müxtəlif ölkələrdən olan erməniləri işğal edilmiş ərazilərdə yerləşdirmək üçün qanunsuz məskunlaşma siyasəti yürüdürdü. Bu, beynəlxalq hüququn və Cenevra Konvensiyasının kobud şəkildə pozulması hesab olunur. Hazırda biz keçmiş məcburi köçkün və qaçqınları öz doğma yurdlarına mümkün qədər tez bir zamanda geri qaytarmaq üçün nəhəng bir çağırışla üz-üzəyik. Lakin geniş miqyaslı bərpa proqramı ilə yanaşı ən böyük çətinliklərdən biri minalardır. Müharibə demək olar ki, 2 il bundan əvvəl başa çatandan bəri təxminən 250 azərbaycanlı minaların partlaması nəticəsində həlak olub və ya ağır yaralanıb. Əfsuslar olsun ki, bu rəqəm hər həftə artır. Təkcə keçən həftə 2 nəfər həlak olub, 3 nəfər ağır yaralanıb. Ermənilər işğal dövründə 1 milyondan çox mina bastırıblar. Azərbaycana və azərbaycanlılara qarşı olan bu terror siyasəti davam edir.
Lap bu yaxınlarda biz ikinci Qarabağ müharibəsi bitəndən sonraki dövrdə Ermənistan silahlı qüvvələri tərəfindən Laçın rayonunda basdırılmış 1400-dən çox mina aşkar edərək zərərsizləşdirmişik. Beləliklə, Azərbaycana qarşı təcavüz, Azərbaycana qarşı terror davam edir. Millətimiz ciddi humanitar böhrandan əziyyət çəkib. Çünki Ermənistanın təcavüzü və işğalı nəticəsində Qarabağ, Zəngəzur, həmçinin bugünkü Ermənistanda 1 milyondan çox azərbaycanlı öz doğma torpaqlarından tamamilə etnik təmizləməyə məruz qalıb. Bu baş verəndə Azərbaycan əhalisi 8 milyondan az idi. 1 milyonun qaçqın və məcburi köçkünə çevrildiyini təsəvvürünüzə gətirə bilərsinizmi? Biz xüsusilə müstəqilliyin ilk illərində bu dəstəyə ciddi şəkildə ehtiyacımız olan zaman qaçqın və məcburi köçkünlərimizə göstərdiyi dəstəyə görə beynəlxalq təşkilatlara, xüsusilə BMT təsisatlarına çox minnətdarıq. İşğaldan azad edilmiş ərazilərə gələn hər kəs Ermənistanın işğalı və təcavüzünün nəticələrini görür. İkinci Qarabağ müharibəsi başa çatandan bəri minlərlə əcnəbi qonaq, jurnalist, siyasətçi, vətəndaş cəmiyyəti nümayəndələri bura gələrək bunu öz gözləri ilə görüblər. Erməni barbarlığı və vandalizminin miqyası faktiki olaraq o qədər böyükdür ki, Azərbaycanın bu hissəsinə gələn bir çox insanlar özlərini mənəvi cəhətdən tamamilə tükənmiş hiss edirlər. Siz bizim, Azərbaycanlıların, xüsusilə Ağdam, Füzuli, Azərbaycanın işğal altında olmuş digər ərazilərində yaşamış insanların bura gələndə nə hiss etdiklərini təsəvvürünüzə gətirə bilərsiniz. Onlar hətta evlərinin yerləşdiyi yeri belə tapa bilmirlər. Çünki hər şey tamamilə dağıdılıb. İşğalçılıq siyasəti yürütməklə Ermənistanın əsas hədəfi de-facto vəziyyəti yerində dəyişmək və bununla Azərbaycanla danışıqlar prosesini sonsuz etmək idi. Məhz buna görə danışıqlar heç bir nəticə olmadan 28 il davam etdi. Nəticə faktiki olaraq sıfır idi. BMT, ATƏT kimi aparıcı beynəlxalq təşkilatların və digərlərinin Ermənistan qoşunlarının Azərbaycan ərazilərindən dərhal və qeyd şərtsiz çıxarılmasını tələb edən qətnamə və qərarlar qəbul etməsinə, xüsusilə, BMT Təhlükəsizlik Şurasının demək olar ki, 30 il ərzində kağız üzərində qalan 4 qətnaməsinə, bizim Ermənistana sanksiyalar tətbiq etməklə bağlı bütün müraciətlərimizə baxmayaraq, biz buna nail ola bilmədik. Beynəlxalq ictimaiyyət Azərbaycan xalqının humanitar fəlakətinə müəyyən mənada göz yummağa qərar verdi. Ən çox təəssüf doğuran odur ki, ATƏT-dən mandatı olan Minsk qrupu adlandırılan struktur və onun həmsədrləri işğal olunmuş ərazilərə dəfələrlə səfərlər edib. Bütün şəhər və kəndlərin qəddarcasına dağıdılmasının, ermənilərin bizim torpaqlarımızda qanunsuz məskunlaşdırılmasının şahidi olublar. Lakin Ermənistanı qınamayıblar. 28 illik belə dırnaqarası fəaliyyətləri dövründə onlar tərəfindən Ermənistanı qınamaq üçün bir söz belə deyilməyib. İndi biz bu Minsk qrupunu yenidən canlandırmaq istiqamətində bəzi səyləri görəndə, əlbəttə ki, bunu dəstəkləyə bilmərik. Çünki onlar öz mandatlarını həyata keçirmək üçün heç nə etmədilər. Onların gördüyü yeganə iş faktiki sürətdə ondan ibarət olub ki, müəyyən mənada erməni təcavüzünü legitimləşdirməyə çalışıblar. Onlar təcavüzkar və təcavüz qurbanı arasında balans yaratmağa çalışıblar. Ona görə də bugün Azərbaycan özü beynəlxalq hüququ bərpa edib.
BMT qətnamələrini icra edib. BMT-nin nizamnaməsini, xüsusilə də onun özünü müdafiə ilə bağlı müddiasından istifadə edərək bizim milli ləyaqətimizi bərpa edib. Bizim hər hansı vasitəçiliyə ehtiyacımız yoxdur. Biz ikinci Qarabağ müharibəsi başa çatdıqdan sonra təklif irəli sürdük. Ağdamda gördüklərinizə, 10 min kvadrat kilometrdən çox ərazinin Ermənistan tərəfindən dağıdılmasına baxmayaraq, insanlarımızın çəkdiyi zülmlərə baxmayaraq, biz Ermənistana sülh təklif etdik. Sülh müqaviləsi üçün əsas olan beynəlxalq hüququn 5 əsas prinsipini, xüsusən də ölkələrin ərazi bütövlüyünün qarşılıqlı tanınması, gələcəkdə ərazi iddialarından çəkinmək, güc tətbiq etməmək və ya güc tətbiq etmək hədəsindən çəkinmək, dövlət sərhədlərinin müəyyən edilməsi və kommunikasiyaların açılması irəli sürdük. Bütün bunlar əslində beynəlxalq hüququn əsas prinsipləridir və hesab edirəm ki, münasibətlərini normallaşdırmağa çalışan ölkələr arasında sülh sazişləri və ya hər hansı sazişlər buna əsaslanmalıdır. Hələ də Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni əhalisinə gəlincə, onlar bizim vətəndaşlarımızdır və biz indi onların öz ərazimizdə həyatını necə təşkil edəcəyimizi heç bir beynəlxalq oyunçu ilə müzakirə etməyəcəyik. Qarabağ Azərbaycandır. İkinci Qarabağ müharibəsi bunu meydanda sübut etdi. İşğal dövründə dünyanın heç bir ölkəsi, o cümlədən Ermənistan, bu qondarma qurumu tanımadı. Ona görə də daxili işlərimizlə bağlı məsələləri heç vaxt beynəlxalq qurumlarla və ya böyüklüyündən və potensialından asılı olmayaraq heç bir ölkə ilə müzakirə etmirik. Sülh prosesi ilə bağlı bizdə müəyyən nikbinlik var. Çünki bu yaxınlarda Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirlərinin görüşü, xüsusilə də sülh sazişi layihəsinin hazırlanması gündəliyi ilə bağlı ilk belə görüş keçirilib. Ümid edirik ki, bu çox vaxt aparmayacaq. Biz bilirik ki, ermənilər 28 ildir Qarabağ münaqişəsi ilə bağlı danışıqlar aparmaq kimi razılığa gəlmək istəmədikdə adətən hansı taktikalardan istifadə edirlər. Belə davam edərsə, biz də sülh əldə edə bilməyəcəyik. Əgər bu Ermənistanın seçimidirsə, bu o deməkdir ki, onlar növbəti ciddi səhvə yol verəcəklər. Onlar bizi düzgün qiymətləndirmədilər. Onlar bizim iradəmizi, Azərbaycan xalqının iradəsini, Azərbaycanın potensialını düzgün qiymətləndirmədilər və bunun əvəzini ödəməli oldular. 2 il bundan əvvəl baş verən müharibə Azərbaycan ərazisində aparılıb. Bu, bir daha bizim mövqeyimizi sübut edir və göstərir ki, bütün bunlara, 1 milyondan çox vətəndaşımızın çəkdiyi zülmlərə baxmayaraq, biz düşmənçiliyə, qarşılıqlı nifrətə son qoymaq və yeni sülh səhifəsi açmaq istəyirik. Müvəffəq olub-olmayacağıq görəcəyik. Əmin deyiləm, amma ən azından biz bu istiqamətdə irəliləyirik. Eyni zamanda ümid edirik ki, sərhədlərin delimitasiyası üzrə iki müvafiq komissiya, Azərbaycan və Ermənistan komissiyaları da vaxt itirməyəcək və iki ölkə arasında faktiki mövcud olmayan sərhədin müəyyənləşdirilməsi üzərində fəal işləyəcəklər. Demək olar ki, 30 ilə yaxın davam edən işğal illəri ərzində bu sərhəd tamamilə Ermənistanın nəzarəti altında olub. İşğal bitdikdən sonra biz sərhəd hesab etdiyimiz bu sərhədə gəldik və burada qərarlaşdıq. Ona görə də 400 kilometrdən çox olan bu sərhədi müəyyənləşdirmək üçün tarixi sənədlərə, tarixi xəritələrə, beynəlxalq təcrübə və metodologiyaya əsaslanaraq fəal şəkildə işləməliyik.
Beləliklə, bu proses artıq gedir. Ancaq yenə də deyirəm, bunun nə qədər uğurlu olacağını demək çətindir. Beləliklə, bu ötən müddət ərzində baş verənlər, hadisələr idi. Bugün biz yeni çağırışlarla üzləşirik. Ancaq bunlar xoş çağırışlardı. Qarabağın və Şərqi Zəngəzurun yenidən qurulması, insanların geri qayıtması və Azərbaycanın hər hansı bölgəsində yaşayan keçmiş məcburi köçkünlər üçün daha yaxşı şəraitin yaradılması. Əminəm ki, bu insanlar buna layiqdirlər. Onlar uzun illər boyu çətin şəraitdə yaşayıblar. Baxmayaraq ki, biz 300 mindən çox məcburi köçkünü yeni ev və mənzillərlə təmin etmişik. Bu mənzillərin açılışı zamanı onlar bizə minnətdarlıqlarını bildirirdilər və hər dəfə qeyd edirdilər ki, bizi öz torpaqlarımıza qaytarın. Mən onlara hər dəfə söz verirdim ki, bunu reallaşdıracağım və mən fəxr edirəm ki, biz bunu reallaşdıra bildik və artıq böyük qayıdış proqramı başlayıb. Bu ilin mayında Zəngilanda ilk kənd qurulub və ilk məcburi köçkünlər artıq qayıdıblar. Mən həqiqətən fəxr edirəm və inanıram ki, bütün Azərbaycan xalqı da fəxr edir ki, təkcə orada yaşayanlar deyil, onların uşaqları və nəvələri də bura qayıdırlar. Bu ilin sentyabrında Zəngilanda məktəb açıldı və gənc Zəngilanlılar artıq bu məktəbdə təhsil alırlar. Onlar bu torpaqları görməyiblər, çünki onlar işğaldan sonra dünyaya göz açıblar. Ancaq bu onu göstərir ki, Azərbaycan xalqı öz köklərinə və doğma torpaqlarına bağlıdır. Keçmiş məcburi köçkünlərin öz torpaqlarına qayıtması ilə bağlı keçirdiyimiz sorğu əsasında deyə bilərik ki, əksəriyyət insanların həmin torpaqları belə görmədiklərinə baxmayaraq, bu torpaqlara geri qayıtmaq istəyini bildirməsi həqiqətən qürur vericidir. Bu, əlbəttə ki, cəmiyyətimizdə xüsusi mühit, qürur hissi, qələbə hissi, ədalətin bərpa olunması hissi, xalqın ləyaqət hissinin bərpası hisslərini formalaşdırır ki, bunlar ölkəyə gəlməz hisslərdir. Bunları siz hiss etməlisiniz. Biz bunu hiss edirik və xoşbəxtik. İndi biz burada işğaldan azad olunmuş Ağdamda keçmiş məcburi köçkünlərin öz yurtlarına tezliklə qayıtması üçün bütün potensialımızı səfərbər edirik. İri miqyaslı infrastruktur layihələri icra olunur. Siz Füzuli Beynəlxalq Havalimanını gördünüz, o 8 ay ərzində tikilib. Bu ay biz Zəngilan Beynəlxalq Havalimanını açmağı və 2025-ci ildə isə Laçında Beynəlxalq Havalimanını istifadəyə verməyi planlaşdırırıq. Bərdə Ağdam dəmir yolu gələn il istifadəyə veriləcək. Dünən mən yeni dəmir yolunun təməl daşını qoydum. Hazırda magistral yollar və kənd yolları Təsdiq olunmuş investisiya planına əsasən işğaldan azad edilmiş Qarabağ və Şərqi Zəngəzur ərazisində ümumi uzunluğu 50 kilometrdən çox olan 33 tunel olacaq. Uzunluğu 12 kilometr olan 84 yeni körpü salınacaq. Bu, bizim gördüyümüz işlərin yalnız bir hissəsidir. Biz bütün azad olunmuş ərazilərdə elektrik təchizatını tamamilə bərpa etmişik və ümidvaram ki, tezliklə Cəbrayılda 230 megavat gücündə olan Günəş elektrik stansiyasının tikintisinə başlayacaq. Ümumiyyətlə, biz işğaldan azad olunmuş ərazilərdə bərpa olunan enerjinin potensialını qiymətləndirmişik və
İlkin təhlillərə görə bu demək olar ki 10 min megavat təşkil edir. Biz artıq bir neçə su elektrik stansiyasının açılışını etmişik və su elektrik enerjisinin ümumi gücü 500 megavatdan çox olacaq. Yerdə qalan güc isə günəş və külək elektrik enerjisindən qaynaqlanacaq. Bu ərazi nəinki təkcə işğal illərində Azərbaycanın müxtəlif bölgələrində yaşamaq məcburiyyətində qalan insanları bir araya gətirəcək. Eyni zamanda gələcəkdə Azərbaycanın iqtisadiyyatı üçün aparıcı qüvvə olacaqdır. Bizim burada işğal dövründə məhrum olduğumuz geniş su ehtiyatlarımız var. Çünki ermənilər təkcə bizim şəhərlərimizi işğal etməmişdilər. Onlar bizim ehtiyatlarımızı da işğal etmişdilər. Qanunsuz olaraq dağ mədən işləri aparılırdı. Bizim suya çıxışımızı kəsən qanunsuz işlər görülürdü və biz 100 minlərlə hektar torpağı suvara bilmirdik. İndi biz çaylarımıza, torpağımıza qayıtmışıq. Bütün şəhərlərin baş planları aparıcı beynəlxalq şirkətlər tərəfindən artıq hazırlanmışdı və təsdiqlənmişdi. Beləliklə, biz artıq burada, Ağdamda bir neçə evin tikintisinə başlamışıq. Mən dünən burada idim və üç kəndin, Xıdırlı, Kəngərli və Sarıcalının təməlqoyma mərasimlərində iştirak etmişdim. Maksimum 2 ildən sonra bu kəndlərdə bir neçə min insan yaşayacaqdı. Ağdam şəhərində biz demək olar ki, 1000 yerlik məktəb tikirik. Bu məktəb də ola bilsin bu il ya da gələn il hazır olacaq. Xəstəxana və bir neçə yaşayış binası tikilir. Bu sadəcə Ağdamdır. Eyni işlər Füzulidə, Qubadlıda, Zəngilanda da görülür. 2 ay bundan əvvəl qayıtdığımız Laçın şəhərini növbəti ilin sonuna kimi bərpa etməyi planlaşdırırıq. Çünki dediyim kimi, orada qeyri-qanuni məskunlaşma var idi. Heç də bütün binalar sökülməmişdi. Biz artıq bir qrup mütəxəssisi ora göndərmişik. Beləliklə, biz Qarabağı və Zəngəzuru yenidən quracaq. Buna heç bir şübhəmiz yoxdur. Necə bahalı olursa olsun, bunu edəcəyik. Bu bizim milli ideyamızdır. Əvvəllər bizim milli ideya torpaqlarımıza qayıtmaqdan, ədaləti və ərazi bütövlüyümüzü bərpa etməkdən ibarət idi. Və bütün Azərbaycan xalqı bu ideya ətrafında birləşmişdi. Özünü buna hazırlamışdı. Canlarını qurban vermiş gənc nəsil, müharibə zamanı demək olar ki, 3000 nəfəri qurban verdik və qələbəmizi qeyd edən minlərlə insan, bu həqiqətən də müasir Azərbaycandır. Bu yeni Azərbaycan. İndi artıq işğal damğasından azad olunmuş Azərbaycan yüksəlməkdədir və mən əminəm ki, Azərbaycan ən uğurlu ölkələrdən biri olacaq və söhbət təkcə bizim regiondan getmir. Əziz dostlar, xanımlar və cənablar, bizimlə burada olduğunuz üçün bir daha sizə təşəkkür edirəm. Bu forum həqiqətən də bizim üçün çox vacibdir. Mən BMT-nin məskunlaşma proqramının icraçı direktoruna minnətdaram. O, 6 ay bundan əvvəl bizi ziyarət etmişdi. Onunla çox yaxşı görüşümüz olmuşdu və ondan sonra bizi Polşada keçirilən Dünya Şəhər Salma Forumuna dəvət etdilər. Bizim nümayəndələr orada iştirak etmişdi. İndi biz Milli Şəhər Salma Forumunu təşkil edirik və mən bizimlə bir yerdə olduğu üçün BMT-nin nümayəndəsinə, merlərə və mer müavinlərinə, bütün ölkələrdən olan nümayəndələrə minnətdaram. Bu, deyərdim ki, Ağdamın beynəlxalq əlaqələrinin başlanğıcıdır. Mən ümid edirəm ki, Ağdam və dünyanın bir çox şəhərləri qardaş şəhərlər olacaqdır.
Bilirsiniz, Sovet İttifakı'nın vaxtında Ağdam Qarabağda ən böyük şəhər idi. Həyatla coşub daşan şəhər idi və Azərbaycanda hər kəs bunu bilir. Əraziləri işğaldan azad etdikdən sonra xarici ekspertlər, jurnalistlər bura gəldilər və Ağdama bir neçə ad verdilər. Bu adlardan biri Urbisit qurbanı idi. Bu da tamamilə doğru idi. Digər ad Ruhlar şəhəri idi. Bu da tamamilə doğrudur. Biri də Qafqazın Hiroşiması idi. Lakin Hiroşimadan fərqli olaraq dağıntılar atom bombasının partlaması nəticəsində baş verməmişdi. Bu, qonşularımızın vandalizmi və barbarlığı nəticəsində olmuşdu. Lakin indi biz qayıtmışıq. Biz güc yolu ilə geri qayıtdıq. Biz beynəlxalq hüquq normalarından istifadə edərək geri qayıtdıq və biz burada yaşamağa və əbədi yaşamağa geri qayıtdıq. Təşəkkür edirəm. Sonra BMT-nin məskunlaşma proqramının icraçı direktoru xanım Maymuna Mot Şərif çıxış etdi. Təşəkkür edirəm, cənab moderator. Zat-ı aliləri Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Möhtərəm nazirlər. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi xanım Vladanka Andreyeva. Hörmətli nümayəndələr, xanımlar və cənablar, hamınızın sabahı xeyir olsun. Ümidvaram ki, düzgün tələffüz etdim. Əlimdən gələni etdim, cənab prezident. Zat-ı aliləri, prezident İlham Əliyevin himayəsi altında Azərbaycan hökumətinin təşkil etdiyi ilk Milli Şəhərsalma Forumunda olmaq mənim üçün böyük şərəfdir. Bu, xüsusilə ona görə əhəmiyyətlidir ki, biz Urban Oktober ayındayıq. İlk dəfə olaraq, Dünya Məskunlaşma Günü Avrasiya qitəsində, 2 gün əvvəl Türkiyə Respublikasının Balıkəsər şəhərində qeyd olundu. Fərqi aradan qaldır mövzusu heç kimin, heç bir yerin geridə qalmaması deməkdir. Cənab prezident, Ağdamda keçirilən 1-ci Azərbaycan Milli Şəhərsalma Forumuna dəvətiniz məni çox məmnun etdi. Bu konferans salı, Füzuli Havalimanı və tikinti layihələri sizin hökumətinizin post-münaqişə ərazisində şəhərlərin bərpası istiqamətində səylər göstərmək əzmini və fədakarlığını nümayiş etdirir. Siz vətəndaşlarınız üçün daha yaxşı gələcək qurursunuz. Təbrik edirəm. BMT Baş Katibi cənab Antonio Guterres'in dediyi kimi, müharibə və münaqişələrdə qaliblər olmur, yalnız məğlublar olur. 2022-ci il BMT Məskunlaşma Proqramının Dünya Şəhərləri hesabatına əsasən, münaqişələr səbəbindən 70 milyondan çox insan yoxsulluq həddindən aşağı yaşayır. Təkcə 2021-ci ildə 84 milyon insan zorakılıq, təhlükə və iqlim dəyişikliyinin təsiri səbəbindən evlərindən didərgin düşüb. Məsələn, Ərəb regionunda 26 milyon qaçqının əksəriyyəti şəhərlərdə cəmləşib. Pakistanda son vaxtlar güclü daşqınlar 33 milyon insanı evlərindən didərgin salıb. BMT-nin məskunlaşma proqramında bizim üçün inkişafın əsas faktoru sülh və sabitlikdir. Məhz bu səbəbdən bizim İcraiyyə Komitəsi 2022-ci ilin martında keçirilən iclasında
Məndən post-münaqişə və fəlakətdən sonraki urban dayanıqlılıq üzrə fəaliyyətimizi genişləndirməyi xahiş edib. BMT-nin məskunlaşma proqramı lazımi yaşayış və vacib infrastruktur təmin etməklə Suriyə, İraq, Livan, Yordaniya, Fələstin, Sudan və Yəməndə məcburi köçkün və qaçqınları dəstəkləyir. Biz həmçinin İctimai məkanları reabilitasiya edirik. Torpaq mülkiyyətçiliyinə və mülkiyyət hüquqlarına şərait yaradaraq onları bərpa edirik. BMT-nin məskunlaşma proqramı həmçinin Ukraynada şəhərlərə dəstək vermək üçün şəhərlərin böhranı proqramını hazırlayır. Biz həmçinin qonşuluğun təşviqi inteqrasiya proqramı vasitəsilə Venezuelalı miqrantların Kolumbiya, Ekvador, Peru, Trinidad və Tobago, Panama və Dominikan Respublikasında ev sahibi olan icmalara inteqrasiyasını dəstəkləyirik. COVID, iqlim və münaqişə çağırışları yaşayış məntəqələri və şəhərlərə qeyri-proporsional şəkildə təsir edir. Bir çox hallarda davam edən COVID pandemiyasının şəhərlərə mənfi təsiri davam edir. Müharibə və münaqişələr qaçqınların şəhərlərə üz tutmasına gətirib çıxarır. Bu səbəbdən BMT-nin məskunlaşma proqramı 36 ölkədə fəaliyyət göstərir və normativ təlimatlar və texniki dəstəklə ön cəbhədə olanlara bərpa işlərində kömək etmək üçün mindən çox şəhərin City IQ şəbəkəsini qurub. Möhtərəm nümayəndələr, biz bərpa işlərini yalnız o zaman daha yaxşı həyata keçirə və sığınacaq və yaşayışla bağlı əsas xidmətlərdəki boşluğu o zaman aradan qaldıra bilərik ki, resursların strateji qaydada ayrılmasına dair məlumatlarımız olsun. BMT-nin bu kimi Milli Şəhər Səlmə Forumunu təşkil etməsi sayəsində üz dövlətlər və şəhər merləri qərarların qəbul olunmasında onları maarifləndirən məlumatları daha yaxşı toplaya və təhlil edə bilərlər. 11 saylı dayanıqlı inkişaf məqsədi bütün digər dayanıqlı inkişaf məqsədləri üçün dayaq yeridir. Bu məqsəd bir neçə sahəyə təsir edir və mərkəzi və yerli hökumətlərə yerlərdə müsbət təsiri gətirib çıxaran milli inkişaf siyasətlərinin həyata keçirilməsini təmin etmək üçün daha yaxşı mövqe tutmağa imkan verir. Bugünə kimi BMT-nin yaşayış məskənləri proqramı milli şəhər salma proqramlarını təşkil etmək üçün 49 ölkəyə köməklik göstərmişdir və biz dünyanın bütün regionlarında fəaliyyət göstəririk və Afrikanın 17 ölkəsi, Avropanın 13 ölkəsi və Latin Amerikası və Karib hövzəsi ölkələrinin 7 ölkəsi, Asiya Sakit Okeanı regionun 7 ölkəsi və 5 Ərəb dövləti Milli Şəhər Salma Forumunu təşkil etmişdir. Asiya Sakit Okeanı regionu, Karib hövzəsi ölkələri və Marmara Subregionu daxil olmaqla 3 regionda regional şəhər salma forumu keçirilmişdir. Bu, milli şəhər salma forumlarının yeni siklinin əsas diqqəti, bu forumu milli şəhər salma siyasətlərinə çevirən paradigma dəyişikliyini təbliğ etməkdir. 2016-cı ildən bəri könüllü xarakter daşıyan 167 yerli rəy dərc edilmişdir. 37 ölkə ən azından bir könüllü milli rəyi hazırlamışdır və 133 ölkə bunu yerli və regional hökumət səviyyəsində etmişdir. Cənab Prezident, mən Azərbaycanı könüllü yerli rəyləri hazırlamağa və yeni şəhər salma gündəliyinin icrası üzrə yeni milli hesabatınızı bizə təqdim etməyə çağırıram. Məlumat əsasında biz sübut əsaslı qərarlar qəbul edə bilərik və yerlərdə müsbət təsirə nail olmaq üçün siyasətlərin praktikada tətbiq edilməsinə kömək etmək məqsədi ilə insanların dəstəyini qazana bilərik. Cənab Prezident, icazə verin Azərbaycan hökumətinə bu ilin aprel ayında New York'da keçirilmiş və yeni şəhər salma gündəliyinin icrasına həsr olunmuş yüksək səviyyəli toplantıda
Dayanıqlı şəhər salmanı dəstəklədiyi üçün təşəkkürümü bildirim. Katowice, Polşada keçirilən Dünya Şəhər Salma Forumunun 11-ci sessiyasında iştirak etmiş Azərbaycan nümayəndə heyəti həmçinin çox yaxşı təsir bağışlamışdır. İndi isə ümid edirəm ki, Azərbaycan 17 noyabr tarixində COP27 çərçivəsində Misrin Şarm el-Şeyx şəhərində keçirilən Şəhərlər və İqlim Dəyişikliyi üzrə Mənzil Təsərrüfatı və Şəhər Salmanın İnkişafı üzrə nazirlərin toplantısında iştirak edəcək. Cənab Prezident, söz verdiyimiz kimi, biz BMT'nin yaşayış məskənləri proqramının Azərbaycan üçün ölkə proqramı sənədini hazırlamışıq və mən bu sənədi bugün sizə təqdim edəcəm. İcazə verin, bu sənədin hazırlanmasında öz töhfəsini vermiş Dövlət Şəhər Salma və Memarlıq Komitəsinin sədrinə və müxtəlif nazirliklərə öz təşəkkürümü bildirim. Böyük minnətdarlığımı mənim bacıma, BMT'nin Azərbaycanda rezident əlaqələndiricisinə Vladanka Andreyevaya da bildirirəm. O, BMT'nin ölkə üzrə heyətindən gələn dəstəyin əlaqələndirməsini təmin etmişdir. BMT'nin yaşayış məskənləri proqramı şəhər salma nöqteyi nəzərdən daha yaxşı gələcəyi qurmaq üçün, şəhər və icmaları yenidən yaratmaq üçün milli səylərə qoşulmağı səbirsizliklə gözləyir. BMT'nin yaşayış məskənləri proqramının Katowice'də keçirilən Dünya Şəhər Salma Forumunda təqdim edilmiş 2022-ci il üzrə Dünya Şəhərləri hesabatına əsasən bəşəriyyət yol ayrıcında durub. Şəhər salmanın qarşısının alınması mümkün olmayan mega trend olmasına baxmayaraq, inteqrasiya edilmiş planlaşdırma və mərkəzi, yerli və regional hökumətlər səviyyəsində çox səviyyəli əməkdaşlıq olmadan bizim şəhər salma nöqteyi nəzərdən gələcəyimiz qaranlıq görünür. Buna görə mən zat aliləri Prezident Əliyevə bu ilk Azərbaycan Milli Şəhər Salma Forumuna himayəçilik göstərdiyinə görə çox minnətdaram. Sizin bugün burada iştirakınız yeni Şəhər Salma gündəliyinin bütün tərəfdaşlarına dayanıqlı şəhər salmaya aid siyasət tövsiyələrini müzakirə və tərtib etməyə imkan verən bu platformanı daha yüksək səviyyəyə qaldırmışdır. Bura ziyalılar, özəl sektor, vətəndaş cəmiyyəti, gənclər, qadınlar və yerli icmalar daxildir. Mən onları bizim BMT'də ümumi gündəliyimiz çərçivəsində yeni şəhər salma gündəliyinin icrasına dəstək əlaməti olaraq tərəfdaşlıqlar yaratmağa və hərəkətlərini bəyan etməyə çağırıram. Ağdamı yenidən bərpa etmək üçün sadiqliyə və ayrılmış ehtiyatlara həqiqətən də heyranım. Əminəm ki, özümüzü bu məqsədə həsr etsək, biz zat aliləri Cənab Prezidentin heç kimin, heç bir yerin urbanizasiyaya məruz qalmış dünyada geridə qalmamasından ibarət olan baxışının reallaşdırılmasını təmin edə bilərik. Təşəkkür edirəm.